Ay mənim ana kürüm. Aşıq Pənahın bu şeirini yəqin ki bilməyən yoxdur. Söz ustası sazda 32 aşıq havasını ustalıqla ifa edirdi. Onu təkcə ölkəmizdə yox, bir çox xarici ölkələrdə də heyranlıqla dinləyirdilər. Sıradakı sujetdə Aşıq Pənaha hədiyə verilən unikal güləbdandan bəhs edəcəyik. Hansı ki həmin güləbdanı zaman-zaman yüksək məbləğə almaq istəyənlər də olub. Məşhur Ana Kürüm mahnısının müəllifi Ustad Aşıq Pənah Pənahovun özündən sonra 120-dən çox qoşması, iki dastanı, bir çox mahnıları yadigar qalıb, bir də Hindistanda ona hədiyə verilən gül yağı qabı Güləbdan. Ölçüsü elə də böyük deyil, hündürlüyü 25 cm, çəkisi isə 400 qrama yaxındır. Tez-tez xarici ölkələrə qastrol səfərlərinə gedən Ustad Aşıq Pənah Pənahov ötən əsrin 50-ci illərinin axırlarında Hindistanda qastrolda olur. 3 gün məşhur Hind aktyoru Raj Kapurun qonağı olan Aşıq'a bu güləbdan hədiyə verilir. Tarixi isə olduqca maraqlıdır. Bir dəfə də azan vaxtı bu Tac Mahal məscidinin qarşısından keçərkən atam məscidə daxil olur və orada azan verir. Və azan verəndə məsciddə hamı valeh olur ki, bəs sənətkar belə bir azan verir. Və həmin məsciddən də bu gülabzanı mənim atama hədiyə verirlər. Orijinal forması ilə diqqət çəkən gülabdan misdən hazırlanıb, üzəri şərq naxışları ilə bəzədilib. Əsrlərə şahidlik edən bu gülabdan da özünə məxsus özəlliyi var. Hansı özəlliyi var? Bax, indicə onu görəcəksiniz. Bu gülabdanın özəlliyi ondadır ki, bu gülabdanda qapaq yoxdur. Buna su və yaxud da gülab əlavə olunmaq üçün arxadan əlavə olunur. Bax, belə bir şəkildə arxadan əlavə olunur və çevirirsən, su yerə süzülmür. Bax, belə bir şəkildə yenidən süzürsən. Bax, bunun özəlliyi məhz bundadır. Ata yadigarı olan bu güləbdan 60 ildən çoxdur ki, övladları tərəfindən qorunaraq saxlanılır. Aşıq Pənahın qızı Aynurə xanım deyir ki, gül yağı qabını yüksək məbləğə almaq istəyənlər çox olub, amma o, atasının yadigarını pula dəyişməyib. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, İTV Xəbər, Salyan.